Yenə də deyirəm, hüquqi cəhətdən də sığortalanmamışaq. Bizim hər işin bir alqoritmi olduğuna görə, maşın sürməyin bir yol hərəkəti qaydaları olduğu olduğu halda o vardır. Bir cümləni belə quraq. Və biz o yol hərəkəti qaydaları çərçivəsində hərəkət etmişiksə, buna baxmayaraq qəza verim, qəza baş veribsə, biz o yol hərəkəti qaydalarını əməl etmişiksə, biz günahkar deyilik. Qəza baş biz qəza başqa səbəbdən, başqa yerdə günahkar axtarlar. Bu həyatın hər sahəsində belə olmalıdır. Çünki öz üzərinə düşəni görübsə, o artıq avtomatik günahkar deyil, cinayətkar deyil. Amma həkimliyə təəssüf ki, belə yanaşılmır. Yəni əgər bir ağırlaşma baş veribsə, Dərhal həkim günahkar zənn edilir. Dərhal həkim günahkar kimi göstərilir. Halbuki o ağrılışma baş verməsi həkim nəyisə səhv etmiş mənasını daşımır. Ağrılışma həkim hər şeyi düz edibsə də ola bilər. Bu ağrılışmalar dünyanın tibbi ədəbiyyatında göstərilir. Amerikada da belədir, Avropada da belədir. Məsəl üçün, kaysəriyə əməliyyatlarında 1% hallarda, əslində 1% də de 5-6% hallarda uşaqlığın iltihabı baş verə bilər. Yəni infeksiyalaşa bilər uşaqlıq. Bu bu məlumat statistika Amerika Avropada üçün göstərsə, o ideal şəraitdə belə bu olursa, Azərbaycanda niyə olmasa? Amma Azərbaycanda gəlir ana, valideyn, yoldaş, gəlir deyir ki, mənim yoldaşıma, mənim xəstəmə infeksiya salmışsınız və Bu də sizin günahınızdır. Da əməliyyatı siz eləmisiz, siz əməliyyatdan sonra qızdırma qalxıbsa, uşaqlıqda iltihab baş verirsə birbaşa sizin günahınızdır. Öz özlüyündə özünü haqlı hesab edir, amma bunu dəyərləndirəcək obyektiv ekspertizi və obyektiv hüquqi yanaşmanın eksiklikləri bizi çox yorur. Problemlərimizdən biri də budur. Hüquqi cəhtdən sığortalanmamışıq. Onu ürdə gecə gündüz necə eləyək ki, ağırlaşmamış o olmamısan, olanda olur. Yə bu bu yor, yorur. Bu da nəyə gətirib çıxardır? Yaxşı həkimlər ölkədən gedirlər və yaxud da ki heç kim riskli e, sahələrlə məşğul olmaq istəmir elə ancaq yüngülvari e, terapevtik mən terapevt işi yüngüldür, asandır demirəm. Amma e, eyni ixtisasda belə ya bizim də ixtisasın terapevtik tərəfləri var da, daha yüngül işlərlə məşğul olmağa meyl edir. Sanvallı əməliyyatlardan qaçırlar həkimlər və həmin xəstəyə də deyirlər, xəstələr də deyirlər ki, sonra da deyirlər ki, Azərbaycanda həkim yoxdur. Azərbaycanda həkim var, e, dəyərini tapmır və e, dəyərini tapmır və hər ən kiçik ağırlaşmada birbaşa dünən Allah kimi göstərilən həkim bu gün xalq düşməni elan etdi. Ləkin bu səhnəni biz əsəndə bütün sahələrdə görürük. Bu gün Azərbaycanda Allah olub sabah yerlərə vurulmaq gündə hər gün gördüyümüz, gündəmdə gördüyümüz bir məsələdir.